I'm gonna love you. Herkese YouTube'da ben Osman Mustar. Bugün sizlere bir de LoL'da kas atılımı edeceğiz. LoL'da kas atılımı için ilk önce biz rehber çekeceğiz. Rehberimiz ise gamebuy.com'a çekeceğiz. Gamebuy yazın rehber çekmek için yani girişsiz sayta dahil olduğundan sonra ise hansı LoL'un hansı serverinde oynadığı seçilir. Mesela esasen yani Azerbaycan üzerinde Türkiye ve EU West'de oynanır. North'ta görmemişim, Rusya'da çok görmemişim ama esasen Türkiye ve EU West'den oynanır yani. Ve Allah için de dikkat edin yani böyle şeylere. LoL Türkiye'ni seçirsiniz. Yani hansı serverde oynuyorsa daha doğrusu. Hemen LoL Türkiye'de oynanır. LoL Türkiye'ni seçirsem. Buradan paketi seçirsiniz. Ben 1 adet 1780 yani diyor bir paket alacağım. 1 adet 840 RP'lik bir paket alacağım. Ödeniş kaydı alındı. Seyfen yeniliyey ve bir tane 840 RP'lik bir tane siparişimizi verey ve təbrik edə ödənişlərimiz kaydı alındı. İndi isə gözləyək yani maksimum bir dəqiqə ərzində olsa yani əməliyyatlar yani təsdiqlənəcək böyük ehtimalla. Əgər yəni sizə də arada bir ola bilər olsun. Əgər Gamebuy-dan əgər sizin sifarişiniz gəlməsə, tanıtımlar qismini yəni yoxlamaq unutmayın. Tanıtımlar qismində əsasən ola bilir. Yəni gəlsin maillər bura. Arada bir yəni problem olur. Bu da gmail-dən qaynaqlanan problemdir ona görə. İndi isə gözləyək ödənişimiz təsdiqlənsin və videomuza qaldığımız yerdən davam edək. Yəni bir tək gərək təsdiqlənməsə uzaq yəni videonu saxlayacağam və qaldığımız yerdən davam edəcəyik videomuza. Və gözləyirik. 10-18 sifarişimiz vermişik. Görək neçə dəqiqə keçəcək yəni əməliyyatımızın təsdiqlənməyi. Və artıq 10-18 sifariş verdik, 10-19 isə təsdiqləndi, yəni bir dəqiqə təsdiqləndi. Bu kodu, burada gələn kodu götürürsünüz, yəni ilk dəfə istifadə edənlər üçün göstərirəm yəni bunu. Burada girirsiniz bu qızıl işarəsinin üzərinə basırsınız. Burada RP satın al düyməsinə basırsınız. Basıb tutaraq, yedim. Burad. Ona basdıqdan sonra isə... Bu niyə belə gec yüklənir bilmirəm. Və bura Riot pin və kodlara gəlirsiniz və bunu bura yapışdırırsınız. Və bu qədər işləm nümarası qəbul olundu. Sonra isə gəlib obisini götürürük burdan RP800-ləri. Yəni RP satın al deyirik. Riot və kodlar deyirik və bunu da bura kopyalayırıq və bu qədər. Təbrikə deyir 2653 RP-miz var. Mən fikirləşirdim ki Zaya imzalı set alım. Çünki mən zayaq bir main olaraq istəyirəm bütün zayaqların hamısı kostüm falan olsun. Amma çox bahadır, 2340 RP məncə dəyməz yəni. Çünki hər kostümdən vardır yəni. İnşallah dua edirəm ki, yəni burdan bu çıxsın, 50-lar çıxsa. Görəsən mənə bizi nə maraqlıdır, əgər indi mənə bu SSC zayaq kostümdə çıxsa bu çərçivə üçün təhcə ala bilirəm, yəni RP verə bilirəm təhcə ona. Onu bilmirəm. Görək nə olacaq və 3 dənə kasamız var, anahtarımız yoxdur. İlk önce 3 tane anahtar alaq, sonra kasalar alarıq. 3 tane anahtar alacağım ben. 1 2 ve 3 3 tane anahtarımızı aldıq. İlk 3 kasamızı atacağız. Hadi ilk kasadan başlayaq deyək ve aşk qabıcısı Leblanc çıxdı. Hatırak çelikdi, neçə repeliydi onu da baxacağım bir. 975 repeli, əslində yaxşıdır, prosto mən Leblanc oynamıram. Yəni çox oynamam daha doğrusu, yəni arada bir oynayıram, yəni gelip fitleyip çıxıram Leblanc'dan. Və ikinci kasamızı açırıq. Açdım! Və Ejder Kadili Jarvan 4, məncə bu qəşən kostümdür. Bunu ala bilərəm, ola bilsin. Baxacağım yəni oyunun sonunu, görüm bunun effektleri falan, effektleri, hamısı da bilmədim, effektleri falan var mı deyə. Olsa... Yəni, effektləri varsa götürdüm bəlkə, Jarvan oynayıram və Elis çıxdı, Hero çıxdı, Elisi bilməm hələ. Hələ ki, bu əvvəldən var idi məndə, aynasız var, bu üç dənə kostüm bir əşdərindən sonra gəlmişdi. Və indi isə neyin yedik, zanaatkarlıq deyək, əgər 2200 RP-miz var, əgər bundan alsaq 11 dənə deyəsən düşür, bundan alsaq nəsindən düşür, usta iş sandıq neçəyədir, 225. Bir dənə... Qısa hesablama apara bilərik görəsən. Bu demək tez bir də kalkulyator açıb qısa hesablama aparacam sadəcə. Görüm indi bəlkə elə şeydən usta iş atdıq bəlkə. 2278-i bölsək neçəyə?
195'e bölsen, tüh Allah bela versin. Mən bu şeydi kalkulyatordan işləyə bilmirəm də, bu Windows-un kalkulyatordan çox əsəb oluram, niyəsə bilmirəm. 11 ədəd düşür, yəni əgər hexset açsaq, normal hexset açsaq, usta iş açsaq hexset düşür. 11 dənə orada, bu isə 10 dənə. Məncə elə usta iş açmaq daha məntiqlidir, çünki usta işi daha yaxşıdır. Cavab edir yəni. Mən daha məntiqlidir, deməli daha yaxşıdır. Gəlin qutuları alaq yavaş-yavaş. Və zaya almadığım üçün üzülürəm. Nə bilmirəm, yəni çox baha olmasa şəxsən alardım. Çox bahadır. Amma əsas odur, yəni zaya kostyumlarım var, yəni ona da üzülmürəm yəni çox. Amma çox qəşəng kostyumlardır. Yəni əgər xoşunuza gəlirsə, almaq istəyirsinizsə, sizə də məsləhət görürəm almağınızı yəni. Yəni mütləq zaya deyil, yəni SSC-nin kostyumlarının hamısı mənim fikrimcə qəşəngdir. Yəni qəşəng düzəldilib və əsas da zaya ilə Rakanın beyz atmaq animasiyonu çox əfsanə bir şeydir. Yəni. Kimcə. Və 10 dənə kasamız gəldi. Başlayaq açmağa. Açdım ilk kasamızı. Ölüm meleği Soraka çıxdı. Destansı kostümcü və hatırə çəkdi. Bəlkə bunu ala bilərəm. Neçə repedi? 1350 repedi. Çox yaxşı kostüm, çox qəşəng kostüm. Ciddi əfsanə kostümdür. Bəlkə aldım. Amma support heç oynamıram. Amma bəlkə olsun, kostüm olsun deyə. Bıçaq işi Orianna çıxdı. Yəni Orianna oynayıram. Amma neçə repedi baxım. 9 ola bilər ki, bunun effektləri olsun. Effektləri olan kostyumları sevirəm, xoşlayıram və alıram. Yəni bu qədər sadə bir şeydir, yəni. Və davam edək. Açdıq bir ədəd şampionluq qutusu da. Kutup Ninjası Kenin. A bu kostyum məşhur kostyumdur. Və 970. Yəni hələ ki ziyana getməmişik, yalnız demək olar ki 901, yəni bundan başqa 975 repelik kostyumlardır. Yəni kostyumlardır. Və 7 ədəd qaldı. Hadi bir ədəd daha alacaq. Bir dənə zayaq gözləyirəm mən. SSC zayaq gözləyirəm və böyük hırsızı lak çıxdı. Bu artıq bizim üçün pis oldu. Çünki heç yəni yaxşı kostyum deyil mənim fikrimcə. Xoşuma gəlmir. Bir dənə bu ölüm meleği Sorakanı düşünürəm almağı. Bunu da bəlkə də bulduruq 488 elədim. Çünki bunu şey eləmişdim mən. Yadıma gəlir ki, yəni 3 kostyum birləşdirəndə bu J artıq kalıcı kostyumdur deyə biraz qiyməti yuxarı olur. Və 6 ədəd kasamız qaldı, davam edirik açmağa. Hadi getdik, hadi hazırıq. Açdım. Nə çıxacaq görək. Ozan Bard çıxdı. Bu nə? What? Ozan Bard. Belə bir kostyum var, yəni koleksiyona baxmaq istəyirəm. Heç yəni bu kostyumu görməmişəm yəni. Mevcud olmanı nə yoxsa deyək, Bard deyək. Hardadır bunun ağzı, burnu, gözü, zadı? Çox qəribə kostyumdur, yəni bir dəqiqə. Bunun üzü budur. Yəni üzü budursa balacadır üzü. Hardadır bəs bunun üzü? Buralarda bir yerdədir, yəni papağıdır bu, lələklə zadla. Ola bilər. Çox qəribə kostyumdur, yəni valla qaldım belə baxa-baxa. Və 5 ədəd qutumuz qaldı artıq. Hadi davam edirik açmağa. Açdım. Və uzaylı Eymar Dinger çıxdı, amma əfsanəvi kostyumdur və xatırə içəkdir. Amma mən Eymar Dinger təəssüf ki oynamıram. Yoxsa alardım, çox qəşəng 1720 repelik kostyum çıxdı. Valla sevinəcəyimə üzüldüm, çünki Eymar Dinger oynamıram, heyif oynamıram yəni. Oynasaydım burada sevinmişdim, tullam düşürdüm burada böyük ehtimalla. Bir dənə daha açdım, usta işi sandıq çıxdı. Rubik! Oha! Rubik sütü çıxdı. Amma məndə ödür yoxdur, problem budur. İkinci də ebedi kostyum artıq çıxdı. Və yanında bir ədə tekstit kostyum ilə. Çox. Allah. Dedim ki uzaylı ikisi ebedi gələ. Amma ödür də oynamıram. Təəssüf, çox təəssüf edirəm. Başım gizəlləndi və neçə gündür yatmıram deyə sol qolum ağrıyır. Neçədir? Udir, Udir. Yetim Udir. 1350 al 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 al. Onu mütləq alacağım. Ala. Udir, han Udir. Şampiyonat. Elisi boz. Anında elisi boz. Elisi rədd elə, elisi mənlikdə elisi. Elisən salam sağ olumu bugündən sonra. Kəsirəm elisən salam sağ olum. Yoxdur mənim bugündən sonra. İstəmci dondu. O qədər sevindim. İstəmci dondu. Şampiyonat deyək. Aç. Bu şampiyonu əlbəttə kadroya çək qaqa. Mən Udir main. Bu gündən sonra 24-7 Udir oynayacağım. Vso. Bu qədər. Udir ola Udir Udir Udir. Oha. Açdım və budur. Artıq Udirim var mənim. Udir. Salam Udir.
Salam Udir, sən də Udir, mən də Udir. Artıq EBD olaraq da 4 dənə deyil, doğrudan 5 dənə. Çünki Çelik intikam bu Miss Fortune-a gəldi. Nə deyəcəyimi bilmirəm, nə dilim, ağzım, hər şey hamısı bir-birinə dolaşdı. Nə bir dənə simge verdi bizə. Məncə Udirə görədir böyük ehtimalla. Hə, gördüyünüz kimi Udirin bütün şeylər açıldı, simgələr açıldı və davam edək. Oha. Dolan əfsanə bir şeydir, çox sevindim. Və davam edirik atmağa tam hız yəni. Krom Rammus bu qədər şey, yəni bunlardan sonra üzdü biraz. Amma canı sağ olsun, artıq mənə verdiyini verib, çünki ruh bekisi Udir gəldi yəni. Karo qızı Sindra gəldi. Yəni biraz üzr azmaz. Ejder efendisi Sindra da, oha! Bir dənə daha distans gəldi. Destansı yoxsa efsanevidir bu. Bir dəqiqə, nə idi bu? Destansı kostüm kristalı, əfsanə bir şey yoxşu. Nə deyəcəyimi bilmirəm valla. Hələ ağzım dilim dolaşmamızı bir-birinə. Və son kutumuzu açırıq, görək sənə nə çıxacaq. Hadi! Neşeli penguen çıxdı. Biraz, yəni kankız bu şey bütün oyuna həvəsimi öldürdü. Bunu ayrışdırıb, öz edinirəm. Sonra Bardı boz. Krom Rammusu boz. Və Laksı boz. Hadi atıram, at. Dım, 100 turuncu öz və Şimşek Santrofor Ezreal. Baxım görüm, neçə repelik kostümdür bu. Əgər göstərirsə, baxım görüm hansıdır bu. Bunu bağlayaq, Ezreal-a baxaq görək, Ezreal hardadır. Deyəsən, normal kostümlər içərisindədir və budur. Bilmirəm, bunun deyəsən effektləri yoxdur amma, təəssüf olsun. Sonra nə eləyə bilərəm? Bu lazım deyil, mən Leblanc olsa oynamıram. Orianna da o qədər önəmli deyil və nəyi bozdum? Sindra. Sindra da oynamıram onsuda. Və ayrışdır öz edinənəm. Ayrışdırıcının yerinə veçirəm və Qızıl çəkic Poppy çıxdı. Poppy ilə əlaqəm yoxdur mənim. Bu üçünü istəyirəm bozum. Deyəcəkdim ki, mənim Poppy hə, anında ekləndiyə getdi. Birləşdirəcəm. Bir iki kostümü birləşdirdim. Çünki pet şeyim yoxdur yəni belə. Bir dənə kostüm çıxarmaq istəyirəm. Heimerdinger görəsəm bozdurum ya bozdurmayım. Çox arada qalmışam bu saniyə, amma yox, bozdurdan çünki 1520 dp vermək fikrim yoxdur yəni mənim o heroya. Yəni 1520 turuncu öz, çünki oynamıram. Dirizlərin belası Diana çıxdı. Əfsanəvi şey, destansı kostümdür. Və budur. Burdan isə bir dənə hansı kostüm alım? Sora qalım, yoxsa Sivein alım bilmirəm valla. Kostümlər deyək. Və ruh bekisi dirim doldu. Oha, top. Həyəcanlıyam valla bu saniyə, çox qəribə bir istəyər. Destans çıxartmaq. Destans nədir? Yox, bu destans nədir? Bu ebedi kostüm çıxartmaq. Daha doğrusu destans deyil. Xahiş edirəm, öz sözlərimə diqqət edeyim. Bura gələk, Ninja indi sizcə Svein, Diana olsa açıqdır, Diana hə, Diana əla, Diana varımızı, Diana alaca bilərəm, yəni 4800 özdürəm bilən, Diana mainləyə bilərəm artıq, çünki Diananın artıq kostümda var, denizlərin belası Diana özdə, sizcə Svein, yoxsa sonra qaçım, mən indi fikirləşirəm, biraz görürüm, nə yaxaca bilərəm, ejderha efendi Svein və ölüm meli, Soraka. Bilmirəm valla, çox bu saniyə həyəcanlıyam və arada qalmışam. İkisi də çünki minəlli özlü deyəsən, hə. Yəni ikisi də minəlli özlü, ikisini aça bilərəm. Bu destansı, amma bu destansı və kapalı kostüm, yəni bu şeylə bir, hər kəsdə yoxdur. Görsən, qəşəng görsən, ejderha efendisi. Böyük ehtimalla bunu alaram, hələ ki, heç nə dəyişmirəm. Nəysə, böylər, bu videoda sizlərlə birlikdə neçə də, 13 ədəd deyəsən, kasa açdıq. Necə nə çıxdı deyə, yəni gördünüz də nə çıxdı, yəni bir ədəd, durdu nə qazandıq, qazancımız nə oldu bizim burdan indi? Bir dənə ona da tez baxın, deyəcəm sizə. Bir ədəd ruh bekisidir qazandıq, necə onsa 3620 dp, bütün elə bu oyunun şeyini, dp-sini çıxartdıq yəni. Sonra nə çıxdı? Bir dənə Şimşek Santrofer Ezreal çıxdı. Sonra nə çıxdı? Sonra bir dənə qısıl çəkic Poppy çıxdı və nə çıxdı, başqa nə çıxdı? Elə deyəsən, bu 3 dənə kostümü deyəsən, aldıq. Bu qədər, valla bu qədər oyan bu yənlədik, saxsı elədik və 3 dənə kostüm aldıq. Əsas oldu, yəni, ruh bekici duruyonuzda hamısını qarşıladı, yəni nə ziyana getdi, nə xeyrə getdi. Amma burada da yəni bir dənə hero alacam, böyük ehtimalla bir dənə kostüm alacam burada. Daha doğrusu 2 dənə artıq. Yəni bir Diana'mız var artıq, yəni hazır kostümdür. Və bir dənə də bunlardan arasında bir dənəsini seçəcəm. Nəysə, böyülər, bu video o qədər videonun üzərində düşüşələr. Əgər videonu bəyəncəyiniz, bəyənməyi vermeyin. Unutmayın, daha çox LOL-da qutu açılma videosu üçün videonu yorumlara yazabilirsiniz. Nəysə, böylər, sağ olun, görüşənlər üçün.